Hazır ipoteka və bu evə 35 min manat ödəməklə sahib ola bilərsiniz. Hal-hazırda yaşayışdır və evimiz şəxsi tikilidir. Yəni dam örtüyünə qədər çerpiç, şifer, beton, kəmər, dairəvi qoşa daş. Yolla məsafəsi 400-500 metr məsafə və ünvanımız Zabrat Məhəmmədinin girişi. Yəni Zabrat Armadanın svetforundan yeni açılacaq tam storun yanından 400-500 metr məsafəsi var. Şəxsi tikilidir, hal-hazırda yaşayışlıdır. Evimiz çox təcili qiymətlə, yəni 35 min manat ödəməklə bu evə sahib ola bilərsiniz. Hazır ipotekadadır, sənədimiz tam mülkiyyət çıxarış, yəni kupça. Və həmçinin dəyərli izləyicilər, yəni ev sahibi ilə danışıb içindəki əşyaları da saxlatdıra bilərsiniz. Təbii ki, bu ilkin ödəniş qiymətində dəyişiklik olacaq. İndi onunla ki, gəlib ev sahibi ilə danışasınız. Yox, deyilsə ki, təbii ki, kombi, mətbəx qalır. Qalan şeylərdəki əşyalarda yəqin ki, ev sahibi çıxaracaq. Baxın, bu bir qonaq otağı, üzr istəyirəm, yataq otağı. Bütün pəncərələr öz həyətinə baxır. Həmçinin raşotqalıdır, sağı solu yaşayışdır və hazır ipotekadadır. Yəni aylığı 481 manat. Yəni düşünün ki, bu dəqiqə yoldan 800-900 metr içəridə olan evlərin kirayə haqqı 500 manatdır. Və bu evdə isə 481 manat ödəməklə ilk ödəniş təbii ki 35 min verirsiniz. Gedirsiniz alqı-satqını eləyirsiniz. Təbii ki, yəqin ki, bu ipotekadadırsa, siz özünüzdə ipoteka uyğun sənədləriniz olmalıdır. Gəlin, razılaşın. 21 ildə kreditdə qalır. Yəni 4 ilində ev sahibi ödəyibdir. Hamam sanuzeli təmirlə bağlı görürsünüz ki, evimizin daxilinə heç nə ehtiyac yoxdur. Yer laminat, tavan alçıpan, belə bir giriş hissəsi və həmçinin evimiz kamera nəzarəti var. Yəni izləmək mümkündür. Evimiz yerdən 6-7 daş kürsüdədir. Belə bir giriş hissəsi, ayaqqabı, paltar asmağa yeri, evimizin yan hissəsinə keçid var. Pol hissəsi, podval daha doğrusu zirzəmi hissəsi döşəmə daşdır. Evimizin yan hissəsində isə belə bir yer var. Maşın həyətinə çox rahat şəkildə daxil ola bilir. Allah alan da satan da xeyir eləsin, dəyərli izləyicilər. Həqiqətən bu ev üçün tələsin. Yəni bizə son bir həftə ərzində bəlkə 300 dənə zəng gəlib ki, bizə kreditlə ev. Bax, hazır sizin üçün fürsətdir. Biz də özü də bilirsiniz, Taynan da arxayın da bilir bizə ki, üstünə əlavə pul qoymadan sizə birbaşa ev sahibinin dediyi təklifi çatdırırıq ki, 35 min ödəyicə bu evə sahib ol. Sağ ol, sağlıqla qal.